Məni izləyən hər kəsə Allahın salamı olsun. Bu gün çoxdan bəri, yəni istifadə etdim bir üsulu paylaşacağam. Göy ərtini aylarla soyuducuda necə saxlayıramsa xarab olmadan onu paylaşacağam. Burda demək nanədir, reyhandır, şüyüddür, keşnişdir və göy soğandır. Bunları təmiz yumuşam. Aş üzəndən sularını süzmüşəm. Görürsüz, təmiz suyu süzülübdür. İndi bu göyərtilərin tam suyunun çəkilməsini gözləyəcəm. Bir dənə yarpaq belə nəm olsa, bütün göyərtiyə nəmişlik verəcək və çürüyəcək. Məsələmişəm quru dəsmanın üzərinə göyərtilərin üzərini bağlayıb nəminin tam çəkilməsini gözləyirəm. Bu belə-belə əslində salfetka ilə də bunu edə bilərsiz. Al, mən elə belə quru dəsmalın üzərinə salıram. İnan, o qədə mənim işimi yüngülləşdirir. Yəni hər zaman əlimin altında hazır, sveji göyərtm olur. Yarım saat keçdi. Göyərtlərim hamısı tər təmiz quruyub. Baxın, nəmliyi belə yoxdur, yəni üzərində. İndi mən nə edirəm? Kiloluq bankalar tər təmiz, yumuşam, içini qurutmuşam. Yəni qətiyən nəm olmamaldı. Daha sonra safitka yerləşdirirəm bankanın içinə. Bunu ona görə edirəm ki, gövərtinin, yəni içində olan, tərkibində olan, yəni bir cüzi miqdarda da nəm varsa, safetka onu canına çəkəcək. Və belə pamsın içinə bucür safetka yerləşdirirəm. Ondan sonra bir-bir ayrı-ayrı gövərtələr yığılan bu qara reyhandır ən yəni, çox da hamon əlinin altında olması gərəkən bir göyərtidir. Dolmada falan istifadə etmək üçün. İndi keçinçi yerləşdirirəm və eyni qaydada hamısını bu şəkildə yığıram. Bir dənə vəzərlini belə saxlamaq olur. Qalan bütün göyərtiləri bu şəkildə saxlamaq olur. Kəvərdir, pətruşkadır. Siz bunu bir az iri bankada da saxlaya bilərsiniz əgər çox saxlamaq istəyirsiniz. Ağzını bağladın. İstəyisiz soyuducuda saxlayın istəyirsiniz balkonda saxlayın düz 1 ay. 1 ay rahat bax bu şəkildə yam-yaşıl çıxardıb salatlarda, yeməklərdə istifadə edə bilərsiniz. Qəti yan xarab olmur. İnşallah ki bəyəndiniz. Ən əsası göz ağınızı halal edərsiniz. Allah hər kəsin süfrəsini bol ruzi bərəkətli etsin. Heç kimin gözü, heç kimin qazanda qalmasın inşallah. MÜZİK